Olduqca həssas bir mövzuya toxunursunuz və mən bəri başdan deyim ki, əlbəttə ki, Fransanın Ermənistanı silahlandırmaq təşəbbüslərini mən qəti şəkildə pisliyirəm. Hələ ilkin olaraq o bastion zirehli maşınları Ermənistana satılanda, radar sistemləri veriləndə belə mən bunun səhv olduğunu deyirdim və bir azərbaycanlı vətənpərvər kimi buna qarşı öz mövqeyimi ifadə eləmişəm. Çox təəssüf ki, o zaman nəinki hökumət düşərgəsində, hətta müxalifət düşərgəsində də bizim bu mövqeyimizi yanlış anlayan adamlar vardı. Ümid edirəm ki, indi onlar başa düşdülər ki, doğrudan da Ermənistanın silahlandırılması bizim milli maraqlarımıza təhlükədir. Çünki Ermənistana verilən o silahların hələ də Azərbaycanın hərbçilərinə qarşı istifadə edilmək şansı var. Çünki müharibə bitməyib. Biz hələ də müharibə vəziyyətindəyik. Çünki ən müxtəlif səbəblərdən bu sülhün imzalanması ləngiyir. Sülhün imzalanması ləngidikcə Ermənistanın arsenalındakı silahlardan bizim əskərlərimizə, bizim övladlarımıza atəş açılma şansı artır. Və bu günlərdə artıq Ermənistana satılması razılaşdırılan Sezar, özü yeriyən artilleriya qurğuları çox təhlükəli silahlardır. Bu, deməli, özü yeriyən artilleriya qurğularıdır, çox operativdir. Bunu hardansa harasa daşımaq qoşqu ilə lazım deyil. Çox sürətli manevr qabiliyyəti var və 54 kilometrə qədər məsafəni dəqiqliklə vura bilən NATO-nun bu sistem daxilində olan ən yaxşı silahlarından biridir. Məsələn, həmin silahları Fransa Ukraynaya verəndə mən bunu çox təqdir edirdim. Fransa üzərinə öhdəlik götürüb ki, 2024-cü ilin ərzində 78 ədəd Sezar verəcək Ukrayna. Və bu Rusiya kimi dövlətin ordusuna ağır itkilər verəcək və orada oyun dəyişən silahlardan biridir. Yəni, tək o deyil əlbəttə ki. Amma o da müasir silahlardan biridir və Rusiyanın artilleriya sistemləri onun qarşısında acizdir. Amma indi Fransa həmin silahları Ermənistana verirsə, əlbəttə ki, bu məni çox məyus edir, hiddətləndirir və mən bunu bir mənalı şəkildə pisliyirəm. Hesab edirəm ki, Fransa bir böyük dövlət olaraq, BMT Təhlükəsizlik Şurasının üzvü olan dövlət olaraq və Avropa Birliyinin iki böyük dövlətindən biri olaraq, Cənubi Qafqazın Avropaya inteqrasiyasından yana olan bir dövlət olaraq gərək təmkinini davranaydı və müharibə bitməmiş tərəflərdən birini silahlandırmaq səhv qərardır. Mən bu fikrimdə qalıram. Amma eyni zamanda altını cızmalıyam. Fransanın belə bir mənalı şəkildə anti-Azərbaycan mövqeyi tutmağı bir günün nəticəsi deyil. Burada əlbəttə ki, birinci səbəb Fransadakı 600 min nəfərdən artıq yaşayan ermənilərdir. Erməni lobbisi, erməni diasporası çox qüdrətlidir. Ayrı-ayrı şəhərlər var ki, oranın mer seçkilərində önəmli söz sahibidirlər. O cümlədən deməli, Fransanın parlamentinə seçkilərdə önəmli rola sahibdirlər. Fransa mediasında böyük rola sahibdirlər. Və indi onlar hətta yer gəlmişəm, bu yaxınlarda bir 10 nəfər tanınmış ictimai siyasi xadim Macrona müraciət edib ki, Ermənistana hətta ordu göndərsin Fransa. Təsəvvür edirsiniz, onların arasında məsələn Parisin meri də var. Başqa şəhərlərin meri var, tanınmış siyasətçilər var. Yəni, bu birinci səbəbdir ki, bəli, mən bunu istəyirəm bizim hər bir azərbaycanlı bilsin ki, təəssüf ki, Fransada erməni diasporasının nüfuzu, təsiri çox böyükdür və bu heç Paşinyan hökuməti oldu olmadı, ondan asılı olmayaraq oradakı diasporanın təsiridir ki, Fransa Ermənistana hər zaman bir köynə yaxındır. Bu təzə xəbərdir mi? Xeyr. Bunu əlbəttə ki, vaxtı ilə Heydər Əliyev Fransanın Minsk qrupuna həmçədir dəvət edəndə də bilirdi. Deməli, İlham Əliyev və onun ailəsi Fransa ilə böyük dostluq eləyib, ondan orden qəbul edəndə də bilirdilər. Fransadakı muzeylər, qəsrlər, parklar Azərbaycanın pulları ilə təmir olunanda da bu bilinirdi. Amma sonradan münasibətlər çorlandı və ilk növbədə bu münasibətlərin çorlanmasında Rusiyanın böyük rolu oldu. Baxın, deməli, mən bunu haşiyə çıxıb vurgulamaq istəyirəm. Biləsiniz ki, əzizən vətənlər, İndi Rusiyanın təbliğat vasitələri və Azərbaycan hökumətinin yandaş mediasındakı tezislər birə-bir eynidir. Müasir müstəmləkəçilik siyasəti, deməli, yeni Kaledoniya söhbəti. Baxın, həmin o ucqar saçlı okeandakı o adada, Fransaya aid olan adadakı vəziyyəti Rusiya mətbuat orqanları nə qədər qıcıqlandırıb qaldırırsa, eləcə də Azərbaycan hakimiyyəti. Bildiniz yəqin ki, yapıcıların
Facebook hesabları, Twitter hesabları bloklandı buna görə. Onlar kampanya aparırlar. Yeni Kaledoniyana bağlı. Pul ayırmışdılar. İndi bunu açıq da bunu deyirdilər prinsip etibarilə. Deməli, bunların hamısı səhv siyasəti oldu. Və ikinci səhv Fransanın bu həddə qədər anti-Azərbaycan mövqeyinə gəlməsi və artıq Ermənistanı həm də daha ciddi öldürücü silahlarla silahlandırması mən şəxsən hesab edirəm ki, bu Azərbaycan hakimiyyətinin həm də səhv siyasəti ilə bağlıdır. Yəni, baza bünövrə qoyulmuşdur Fransanın, həmin o erməni lobbisinin təsiri ilə, amma Azərbaycan hakimiyyətinin səhv siyasəti, qızışdırıcı siyasəti nəticəsində orada tam əminlik yarandı ki, Azərbaycana qarşı mövqə qoymaq lazımdır və bu müəyyən mənada bizim Azərbaycan hakimiyyətinin o yeni Kaledoniya ilə bağlı neokolonializmlə mübarizə aparmaq güyəşi cəhdləri vardı ki, onunla bağlı Fransanın cavabıdır. Bax, bunu bilin, belə də bilin. Və bu səhvdir. Aylar öncə, hörmətli izləyicilər, siz xatırlayacaqsınız, aylar öncə mən deyirdim ki, biz balaca 3 milyonluq və texnoloji baxımdan inkişaf eləməmiş Ermənistanla savaşda 10 illərimizi itirdik. 100 milyardlarla sərvətimiz məhv oldu bu savaşda. İnkişafdan geri qaldıq, demokratikləşmədən geri qaldıq. 100 minlərlə insanın taleyi puç oldu. 10 minlərlə insan şəhid oldu və ya həyatını itirdi bu mübarizədə. İndi bizim nəyimizə yaraşır ki, biz indi Fransa kimi böyük bir dövlətlə girək ciddi bir rəqabətə? Aha, hökumətin sözçüləri o saat trollar tökülüşəcəklər ki, axı Fransa Ermənistana silah satır. 100 ildir də Ermənistana Rusiya silah satır. Bir dəfə də hünəriniz çatsın Rusiyanın qarşısında indi Fransaya elədiklərinizdən eləyin. Axı mən bu yaxınlarda proqramların birində statistika təqdim elədim. Fransaya, deməli, Fransanın Ermənistana satdığı silahlar Rusiyanın və Hindistanın Ermənistana satdıqları silahların heç onda biri də deyil. Yəni, necə olur ki, sən deməli, Hindistanın Ermənistana silah satmasına göz yumursan? Hindistanla bu saat biləsiniz, çox şıdırdı bizim neft alverimiz gedir. Hindistanın şirkətləri Azərbaycana dəvət olunur. Və prinsipcə mənim etirazım da yoxdur. Hindistan böyük bir dövlətdir, yarım dünyadır demək olar ki. Biz Hindistanı da qarşımıza almalı deyilik. Hansısa bir yolla onu zərərsizləşdirmək haqqında düşünməliyik. Yaxşı, siz Rusiya Ermənistana silah satır, özü bu savaşın içində ola ola. Amma bu vəziyyətdə belə Ermənistana silahlar göndərir, öldürücü silahlar göndərir, siz bunu başa düşürsünüz, diplomatiyayla həll eləmək istəyirsiniz. Hindistan müasir silahlar verir Ermənistana, siz bunu diplomatiyayla yola vermək istəyirsiniz. Bəs Fransanı niyə diplomatiyayla həll eləmək istəmirsiniz? Bax, adama soruşarlar bunu. Bunun cavabı verilməlidir. Çünki dövlət rəhbərliyinin məsuliyyəti var. Bugün o silahlar ki, o müasir silahlar ki, verilir Ermənistana, sabahları o, bu millətin övladlarının həyatına bahis ola bilər. Və ona görə də bu addımı atan adamlar onun məsuliyyətini bilməlidirlər. Və indi Azərbaycan hakimiyyətinin, təbii ki, siyasi hakimiyyətinin tapşırığı ilə Müdafiə Nazirliyi belə bir açıqlama verir. Yeni savaşın məsuliyyəti düşəcək Macron diktaturasının üzərinə. Birincisi, bu yeni savaş olmasın. Olandan sonra sən onun məsuliyyətini kimin üzərinə yazırsan yaz, hələ ona baxarıq, millət kimin üzərinə yazacaq o məsuliyyəti. Bilirsən, İndi güya ki, sənin dünya median yox, dünyaya çıxışın yox, güya ki, bu ehtimal olunan savaşı Macronun adına yazmaqla nə dəyişəcək ki? Əgər mənim millətim təzədən, heç nədən, heç bir səbəb olmadan, bu saat üçüncü bir savaşa nə ehtiyac var Ermənistanla? Biz Ermənistanla nə istəyirik? Bizim torpaqlarımızı işğal eləmişdilər, qəhrəman ordumuz getdi, hamısını azad elədi. Azad eləmişikmi bütün torpaqlarımızı? Eləmişik. Ermənistanın BMT tərəfindən tanınmış sərhədlərinə girmək fikrimiz yoxdur ki, yoxdur. O zaman bizim nəyimizə lazımdır yeni bir savaş? Və o yeni savaşın məsuliyyəti Macronun üzərinə düşsə mənə nə, bir başqasının üzərinə düşsə mənə nə? Bu millətin övladları təzədən şəhid olacaqlar. Minlərlə biz övladımızı itirəcəyik ki, sonra da bir açıqlama verək ki, bunun məsuliyyəti Macronun üzərinə düşür. Bu sənin dövlət rəhbəri olaraq öz məsuliyyətin hanı? Niyə görə Azərbaycan bu həddə qədər bu gərginliyi, eskalasiyanı dərinləşdirməlidir? Niyə biz getməliyik böyük bir dövlətlə, nüvə dövləti ilə, Avropa Birliyinin iki ən böyük dövlətindən biri ilə, BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biri ilə, Azərbaycandan iqtisadi baxımdan 30-40-50 dəfə bəlkə hesablamamışam, güclü olan, qüdrətli olan, dünyanın ikinci silah ixracatçısı ilə niyə görə Azərbaycan müharibə həddinə gəlib çıxmalıdır? Mən soruşuram, niyə görə?
Bir daha vurgulayacağım. O silah satmaqdandırsa, o silahın 10 dəfə artığını Rusiya və Hindistan satır Ermənistana. 10 dəfə artığını. Nəyə görə Rusiyaya qarşı səsin çıxmır? Üstəlik də hələ müttəfiqlik edirsən. Hətta Hindistanı belə yola verirsən diplomatiyayla. Çalışırsan ona neft satmağa, onun biznesini Azərbaycana dəvət edirsən. Amma Fransa böyük bir dövlət və üstəlik də Avropa Birliyinin kilid bir dövləti. Və onunla bu konfrontasiyanı dərinləşdirməkdə sən də iştirak edirsən. Mən axı vurguladım. Bəli, Fransanın da məsuliyyəti Azərbaycanın haqlarını etiraf eləmədiyinə görə, bəli, Fransa parlamenti Azərbaycanla bağlı obyektiv olmayan qətnamələr qəbul edib. İndi onlar hamısı kağız parçasıdır. İndi biz Qarabağı da azad eləmişik, Xankəndini də azad eləmişik və bizdən biləsiz əziz əmvərlər. Sizi boşuna aldatmağa çalışırlar. Bizdən bu saat torpaq istəyən yoxdur, bir qarış da, bilin bunu. Nə Fransa, nə heç Ermənistan bizdən torpaq filan istəmir. Artıq o sülh sazişi prinsipcə hazırdır. O imzalana bilər. Ona görə də bizim indi bu münaqişənin bitməsində yalnız maraqlı olmalıyıq. Biz gərginliyin artırılmasında maraqlı olmalı deyilik. Bəs bundan sonra biz nə etməliyik və necə davranmalıyıq? Çünki, baxın, əlbəttə ki, Azərbaycan ordusu qüdrətlidir. Bundan sonra da Ermənistan nə qədər silahlansa, Azərbaycan ordusu hələ çox-çox ondan qüdrətlidir. Bizim müqayisə olmaz dərəcədə ordumuz Ermənistandan güclüdür. Amma nə baş verir? Bundan da bizim xəbərimiz olmalıdır. Xüsusilə Hindistandan alınan artilleriya, demək, pualar, pualar əleyhinə silahlar, yaylım atəşi sistemləri Ermənistan ordusunu gücləndirir. İndi də, deməli, artıq Fransadan öldürücü silahlar, artıq bu radar deyil, bu hava hücumundan müdafiə sistemi deyil, uzaq vuran, dəqiq vuran öldürücü silahlar Ermənistan ordusunun müdafiə qabiliyyətini artırır və ən əsası da kim deyə bilər ki, ardı gəlməyəcək? Baxın, əgər yeni bir savaş olarsa, o Müdafiə Nazirliyinin bəyanatında var, yeni bir savaş çıxarsa məsuliyyəti Macronun boynunda qalacaq qalsın. Amma indi kim bizə təminat verə bilər ki, o yeni bir savaş çıxarsa, təkcə bu Sezar özü yeriyən artilleriya qurğusu ilə sakitləşəcəklər, artıq Ermənistana müasir tanklar verilməyəcək, müasir aviasiya, təyyarələr verilməyəcək. Kim təminat verə bilər? Həmin bax bu Sezarı əvvəl Ukraynaya verirdilər, indi Ermənistana verirlər. Mirajı verirlər, deməli, Miraj 2005-ləri Ukraynaya söz veriblər, indi sabah Allah eləməmiş, yeni müharibə çıxar, verərlər Ermənistana, kim durduracaq onu? Kim onun qabağını alacaq və kim təminat verə bilər ki, arda gəlməyəcək bunun? Və bu bizim millətə neçə başı gələcək və nəyin naminə? Əlbəttə ki, əziz həmvətənlər, əgər Qarabağ və onun ətraf bölgələri düşmən tapdağında olanda bu hadisə baş versəkdir. Məsələn, indiki kimi Fransa Ermənistanı silahlandırsaydı ki, Qarabağı bizdən alsın, mən də bir müxalifət lideri olaraq deyərdim ki, çox təəssüf ki, bu müasir silahlarla vuruşmaq bizə böyük bədələ malik olacaq, biz çox itkilər verməli olacaq, amma vətən torpaqları müqəddəsdir və biz onu azad eləmək üçün bu çətin savaşa qatılacaq. Amma indi bizim o dərdimiz yoxdur axı. Baxın, o Vitorek Şinayelmirdi, Qarabağ boyda dərd. O Qarabağ boyda dərd yoxdur. İndi bizi nəyin naminə o böyük savaşa girməliyik? Nəyin naminə? Ancaq ego naminə, ancaq söz savaşı naminə, kiminsə lovqalanması naminə, kiminsə diplomatiyanı bilməməsi naminə biz böyük bir savaşa girməliyik. Yaxud kiminsə Azərbaycana sadəcə qərəzli olması naminə. Biz o qərəzdən o qədər görmüşük ki, o qədər qərəzin hansını biz savaşla qarşılamışıq. Başımıza İskəndər atlanda heç dönüb, biz demədik ki, başımıza İskəndər atan kimdir? İndi nə olur ki, biz deməli, asıb kəsirik hər fürsətdə Fransanı və az qalı Azərbaycanı bu böyük dövlətlə savaş həddinə gətirib çıxarmışıq. Ona görə də əziz həmvətənlər, açıq şəkildə ifadə edirəm, ölkəni təhlükəli bir həddə gətirib çıxardırlar. Və bu elə belə deyil, bilməməzlikdən deyil. Azərbaycanı həmin o avtoritar ölkələrin blokuna qoşmaq cəhdləri var. Rusiya, Belarus, Şimali Koreya, bu çox təhlükəli bir yoldur. Azərbaycan buradan çəkilməlidir. İndi düşdüyümüz vəziyyətdən də çıxış yolu varmı? Var. Nə eləyəcək? İlk növbədə biz Ermənistanla sülh sazişi imzalayacaq. Biz Ermənistanla sülh sazişi imzalayanda artıq o Sezardan filandan da heç bir qorxumuz olmayacaq. Çünki artıq deməli biz bir-birimizə tuşlamayacaq silahlarımızı. Sülh sazişi hazırdır və onu ləngitməmək lazımdır. Sülh sazişi imzalayırıq. İki, biz dünyaya açılmalıyıq. Qərbə açılmalıyıq. Bu Şimali Koreya dili ilə bütün dünyanı açıb kəsmək
biz bilirik nəyə gətirib çıxardır. Baxın, Belarusda da bütün dünyanı açıb kəsirlər. Şimali Koreyada bütün dünyanı açıb kəsirlər və görürük onlar necə yaşayırlar. Dünyaya açılmaq lazımdır. Biz də deməli Ermənistanla sülh imzalayırıq, sonra da dünyaya Avropa İttifaqına açılırıq və biz də silahlarımızı artıq Rusiyadan, Belarusdan, nə bilim, hətta çox xoş münasibətlərimiz olan Pakistandan yox, alırıq Böyük Britaniyadan, alırıq Almaniyadan, alırıq İtaliyadan. Biz də deməli həmin o silahların Sezarın analoqunu alırıq məsələn Almaniyada. Eyni silahın tam eyni səviyyəlisini Almaniyada istehsal edir. Biz də onu alırıq Almaniyadan, lap ürəyimiz rahatlayır ki, aha, deməli Ermənistanda bu silahın fransız variantı var, eyni keyfiyyətdə alman variantı da bizdə var. Biz onsuz da Avropa Birliyinə açılandan sonra, bu sülh sazişi imzalandığından sonra artıq bu savaşı qurdalamaq heç kimə lazım gəlməyəcək Rusiyadan başqa, onun da başı qarışıqdır və çıxır bölgədən. Amma biz yəni təhlükəsizlik baxımından da özümüzü belə deyək də heç o təvəkkülün ümidinə buraxmayalım da. Heç mən demirəm ki, biz ancaq bunu Ermənistanın ya onun havadarlarının insafına bıraxaq, onların müasir silahı olsun, biz köhnə silahlarla silahlanmaq, xeyr. Biz də alaq həmin o Avropanın, NATO-nun qabaqcıl silahlarını, amma savaşmaqdan ötürü yox artıq. Sadəcə təhlükəsizlik üçün, mən bir dəfə bu barədə danışmışdım. Necə Türkiyə NATO-nun içində olmaqla, Yunanistanla ehtimal olunan savaşdan yayına bilir? Hər ikisinin silahları qərb silahlarıdır, eləmi? Amma onlar bir-birinə tuşlanmayacaq. Və onlar NATO-da qaldıqca, o dövlətlərdən biri NATO-dan çıxmayınca, onların arasında savaş olmayacaq. Və bu pisdirmi? Pis deyil. Ona görə də biz də vaxtilə Türkiyəni Yunanistanla birlikdə tətbiq elədiyi bu modeldən istifadə eləməliyik. Ermənistan onsuz da israrla gedir Avropa Birliyinə doğru, biz də getməliyik Avropa Birliyinə doğru, biz də silahları almalıyıq Avropa Birliyi və NATO-dan və ümumiyyətlə bu savaş ritorikasından nəhayət çıxmalıyıq da. Bu bitib qutarmalı deyil. Yaxşı, indi bu millətin boğazından kəsilib 10 milyard ancaq bu il Qarabağın bərpasına pul qoyulur. 10 milyard manat. Əvvəlki 2 ilə də hesablayanda olur 17 milyard manat. Yaxşı, 17 milyard manat bərpaya pul qoyan dövlət niyə görə savaş ritorikasından çıxmır? Sabahları Allah eləməmiş həmin o Müdafiə Nazirliyinin bəyanatında bəhs olunan yeni savaş çıxarsa, hansının ki, məsuliyyətin Macron daşıyacaq. Mənə böyük təsəllidir ki, o məsuliyyətin Macron daşıyacaq. Həmin o savaş çıxarsa, elə həmin deməli o artilleriya qurğuları demək olar ki, Qarabağın əksər ərazilərini 54 kilometr məsafəni elə Ermənistan sərhədindən durub vura bilər. Bəs bizim orada bərpamız, bəs bu 17 milyard pul, yaxşı, yəni biz torpağımızı azad eləmişiksə, eləmişik. Orada bərpa işləri görürüksə, görürük. Deməli artıq ləngimədən sülh prosesinə getmək lazımdır və dünyaya açılmaq lazımdır. Yetər artıq Azərbaycanı idarə edənlər Azərbaycanı, Rusiyanın, Belarusun, Şimali Koreya tipli dövlətlərin yedəyinə çevirsinlər.